Насчет этого случая могу подтвердить, что да, это действительно было. Hadisə haqqında deyə bilərəm ki, bu həqiqətən zənginləşdirilməmiş uran olub və insan səhhəti üçün təhlükə törədir. 2 metr məsafədən şüalanma verə bilər. Yaxşı ki, belə hallar çox deyil. Çünki Gürcüstanda nüvə materiallarının nəzarət mexanizmi çox güclüdür. Burada sərhəddən keçən hər bir şəxs ən müasir monitorlarla izlənilir. Bizdə radiasiya səviyyəsini dəqiq ölçə bilən əl cihazları da var. Buna görə də piyadalar və avtomobillər ciddi yoxlamalardan keçir. Bir sözlə, heç kəs nəzarətdən yayına bilmir. Без всякого исключения.